Esas adam var da. Evet, ha, nədi? Esas adam nə demək istəyirsiniz? Dövlət deyir budur. Siz ataş bunun özü etiraf edir. Ola bilər mi bu? Məsələn, xüsusi təzyiq altında etiraf edəsin cinayətinə. O elə şeylər olmur mu polis şöbələrində? Əsas haqqı ortaya çıxsa ki, mən nə haqqı nasıl bir ümumiyyətlə haqqın ortaya çıxmasın? Siz müsahibə verərsiniz, bizə danışa bilərsiniz, çıxanda. Yəni, necə? Siz kim olursunuz, əmsin? Hə, çöldə, hə, mənə müsahibə. Yavaş ol, bir yerdə ki, günə həmdə. Əlbəttə. Necə orada qoymuşuydunuz da? İlkindən məsələn özünün əsəbi şeydir. Məsələn, mənim bir vətəndaş olaraq da maraqlı gəlir. Bu ne oldu? Şübhələr çıxmaq. Heç bir qonşuluqda zadda şübhələndiyiniz bir şey olmuşdur. Bax, o hadisə olan günün, yəni baş verən günün. Məsələn, ilkini görəndə, yəni o biləndə ki, məsələn, yük mühafizə olanları onu həbs ediblər. Nə fikirləşdiniz? İnandınız yoxsa inanmadınız bir insan olaraq, bir qonşu olaraq? Deyirsiniz, bunlar dəlillər sanırlar, kim inanmadınız? Sübut dəlil nə kimi? Məsələn, olmaz, bəşə yalan deyil. Yalan, bir dövlət yalan da. Dövlət başqa bir şeydir, hakimiyyət yalan danışa bilər. Yox, dövlət başqa bir şeydir, hakimiyyət tam başqa bir şeydir. Məsələn, polis şöbəsində, məsələn, reis hakimiyyəti zinayəndəsində dövləti təmsil edir, hakimiyyəti təmsil edir. Ola bilərmi? Bu işin açılmasında, məsələn, özünü günahkar hesab edib, tez kimisə üstünə yoxsa bu məsələni. Biz illərdir mətbaqda görmüşük də, yəni olub ki, adamın günahı olmur, amma illər sonra sübut olur ki, bu adam günahsız. Amma ola bilər dövlət qurumları da, məsəl üçün, nəyinsə müqabilində mi olsun? Bu dövlət qurumu yox, hakimiyyəti təmsil edən orqanlar nəyinsə müqabilində bu işi ilkin üzərinə yıxsınlar. Çünki hadisə açılmamağı həm də hakimiyyəti təmsil edən strukturların bir günahı idi. Ki, indiyə qədər, niyə bu qədər səhrəkarlıq olub ki, Tovuzun, Dondarbıçı kəndində böyük bir faciə yaşadı, amma bunun heç bir qurum üstünü açmayıb. Yəni, hara baxırdı bu qurumlar ki, bu faciə bu zamana kimi gəlib üstü bağlı? Ətraflı demiş, ətraflı demişlərə çıxıb birliklər var. Buna görə... Siz özünüz bir ata kimi inanırsınız. Bəli, inanırsınız. İnanırsınız ki, kimi? Bəli. Dövlət deyil ki, bu məkin. Yox, dövlət başqa bir şey. Süleyman Ölgeçi, İbrahimoğlu'nun Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2-ci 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 133.2-ci 133.2-ci 44.3-cü maddədə təqsim üçün məhzindən sözə məhkəmə başı ilə təşkilə davam edir. Nəfnin şəhərdə icası məhkəməyə davet olunmuş şəxslərdən dövlət tanışı gəlmişim, qafiyyəsi qəyə gəlmişim, əsəm şəxsinin mübarisi gəlmişdi, əsəmdən şəxs qalın əzəsatına gətmişdi, bir də şahitlərdən gəlmişdi. Hansı mərhələdə qalmışdı? Əsəm şəxsinin mübarisinin bildirilməsindədir. Gələn şahitlər kimlərdə qalsı nə yara? Yox, zavrı şəxsindən. Heç kim yoxdur orada? Zavrı şəxsindən. Biz vətən məhkəmə ortasında buradadır. Zəhmət olmasa gəlin kürsüyə. Biz suallar mərhələsində qalmışıq. Biz sual verildi. O, ifadə sual verildi. Yox, ifadəsi tam verildi. Suallar mərhələsində qalmışıq. İfadəsi tam tutarmamışdı. Bu da yazdı. Yoksa başlangıç. Ya
Hansı hissəsi lazımdır, davam edəyik. Buyurun, dövlət komissarı, sualların mərhələsindən başlayalım. Hörmətli jurnalistlər, 5 dəqiqə müddətində zəhmət olmasa çəkin, çəkilişini başlayın, imkan verin, bu məcbur prosesini aparaq. Olar belə. Sonra qeydiyyatınızı apararsınız. Məncə kifayət edə çəkin, imkan verin, bu məcbur prosesini davam edəcəklər. Əgər etiraz yoxsa. Buyurun. Buyurun, dövlət komissarı. Əvvəla başlıq olunan ki, 200 milyon olan ümumiyyətlə, hadisə ilə də münasibətləriniz necə olur, hər hansı bir qorxunluğunuz, əlaqələriniz olur, olmuyor ki, bu arada bir zəhmət olmasın. Yox, qorxunluğunuz da onun üçün olur. Sizin qədər. Yəni, hadisə kimi bir gözü izləyəcək, gələsiniz, gələsiniz, yaxın münasibət olsun. Biz xalınmadır. Hadisə. Onlar ibarə. Yəni, bir soruşuqlar maraqlanan olubu ki, onun qorumlarından, ya özü şəxsi? Soruşun olub ki, nə böyük, uşaq tapılmadı, yoxdur, yox, mən deyək ki, yoxdur. Belə ümumiyyətlə, yaxşı ümumiyyətlə, qızınızın, deməli, təxminən nə qədər müddətdə sonra müraciət elədiniz ki, bəs qızınızın evdən çıxın, bir yer qayıtlıyor. Tamam, doğru, bax, müraciət edin. 5 dəqiqə 6 saat sonra. Sonra, kim şəxsən özünüz, yoxsa başqa kim müraciət edir? Özünüz bir şərt qoymadın. Özünüz. Harun qədərdirəmsiniz? Yüzü qədərdirəmsiniz. Həmin gün, hər hansı bu yalan axtarmasına bağlı, hər hansı bir tədbir gördük, gəlib gedən olub, biz mühasiq olunanlar, kim gəlir, kim gedir, axtarılır, araşdırılır, iki nə tədbir gördük, bax belə üçün. Nə tədbir gördük, zəng elədik, gəldilər. Gəldilər, gəldilər. Bir tədqiqatçı gəlmişdi, üç nəfər gəlmişdir, sonra televizyon vaxt köküldülər, sonra. Nə soruşdular sizdən, hansı istiqamətə gözüldülər? Nə tədqiqatçı gəlib yollamışam, qayıt gəldi, öyrənmişdir. Hörmətli jurnalistlər, bəs edə, imkan verin də məhkəmə prosesini aparam, çox xahiş edirəm. Kim ki qeydiyyatını aparmalı istəyirlər, bəsdir. Bəsdir, artıq olmadı ki. Əlbəmə, fasilə elan olunmasının səbəbi nədir? Fasilə elan olunmasının səbəbi ondan ibarətdir ki, məhkəməyə səbr edən şəxsə öz etirazımı bildirmişəm. Etirazın səbəbi də ondan ibarətdir ki, normal şəkildə məhkəmə araşdırması aparmağa imkan şərait yaratmış. Suallar veririk mahiyyətlə bağlı, hansı ki işin obyektiv, düzgün qiymətlənilməsi üçün vacib olan suallar. O suallarımızı çıxarır. Halbuki təkrar verilən sual da deyil. Yəni, başqa yöndə suallar verilir, aydınlıq gətirmək istəyirik ki, məsələlərə yekunda düzgün, obyektiv, uyğun qiymət verilməsi mümkün olsun. Bu sualların verilməsinə şərait yaratılır. Yaxşı, deyirəm ki, yaxşı elədirsə protokolu qaldırın, elan eləyin, görək o suala hansı cavabı verir. Bunu da eləmək. Ümumiyyətlə, bu adamın bu iş üzrə obyektiv bir araşdırma aparmaq niyyəti yoxdur. Əgər bu obyektiv araşdırma niyyəti yoxdursa, bunun sonda da qanunu, ədalətli bir hökum çıxaracağına bizim heç bir ümidimiz, inanımız yoxdur. Əlbəmən, bir qədər qəribə sualdır. Sizin əvvəlcə, yəni bundan öncəki məhkəmələrdə, ya şəxsi həyatınızda hakim Dadaşimanovla bir problemləriniz yaşanır? Bizim heç bir problemimiz olmuyor, bu hakimdir, mən vəkilə. Amma hər prosesdə yaranır? Yox, bu iş üzrə yaranır. Bəli. Bu iş üzrə başqa proseslərdə deyil, amma bu proses üzrə əvvəllərən hələ ilk deməli, məhkəmə iclasından bizim problemlərimiz yaranır. Çünki biz dəfələrlə vəsadətlər vermişik. O vəsadətlər işin obyektiv həlli üçün çox vacib olan vəsadətlərdir. Bu vəsadətlərin heç birini təmin eləməyib. Nəinki təmin eləməyib, hətta bizim vəsadətlərimizi dinləmək belə istəməyib ki, biz bu vəsadətlərdə hansı məsələni qoymuşuq, nə istəyirik, nə üçün bu vəsadətlər zəruridir, hətta bunu danışıb əsaslandırmağa imkan vermək belə. Ona görə həmin proseslərdə də mən etiraz vermişəm, digər vəkil əmkarlarım da etiraz verib. Əlbəttə, birinci məhkəmə hazırlığı iclasında da ona etiraz vermişik, sonra məhkəmə baxışı üzrə ilkin iclasında etiraz vermişik və bu gündə eyni məsələ, eyni münasibət davam edir. Bu bizi çox narahat edir. Yəni, bu çox ciddi bir hadisədir, çox belə ağır bir cinayət hadisəsidir. Kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edir, dövlət qurumlarının nümayəndələri iştirak edir, bütün ölkə ictimaiyyəti bundan maraqlanır, dövlət rəhbərliyi bu işlə maraqlanır. Təbii ki, bu iş üzrə çox ciddi, obyektiv, qanunu, əsaslı araşdırma aparıb düzgün bir qərar verilməkdir. Amma məhkəmənin gedişatı onu təmin etmir. Məhkəmə imkan vermir ki, biz suallarımızı verək.
Hər dəfə deyirik bu təkrar sualdır. Təkrar sual deyirəm, yaxşı o suala hansı cavabı verib? Buyurun protokolu qaldır, elan edin. Biz bilək onun davamını eləyək. Onun ona uyğun suallarımıza davam edək. Ona da şərait yaratmaq istəyirik. Ümumiyyətlə bu adam obyektiv araşdırma aparmaq niyyətində deyil.